Reala baxırsınız dəyərli tamaşaçılar. Paytaxt Bakıda Türk Şurasına üzv dövlətlərin xarici işlər nazirlərinin növbədən kənar iclası keçirilir. Hazırda xarici işlər nazirləri arasında iki tərəfli görüşlər keçirilir. Artıq bir neçə dəqiqədən sonra isə iclas keçiriləcək. İclasdan sonra mətbuat konfransında xarici işlər nazirləri mətbuatın jurnalistlərin suallarını cavablandıracaq. Qeyd edək ki, Türk Şurası 2009-cu ilin oktyabr ayının 3-də Naxçıvanda yaradılıb. Türk Şurasına Qazaxıstan, Qırğızıstan, Özbəkistan, Türkiyə və Azərbaycan daxildir. Onu da xatırladaq ki, 2019-cu ilin, yəni ötən ilin oktyabr ayının 14-də Türk Şurası Xarici İşlər Nazirləri Şurasının 7-ci iclası da məhz Bakıda keçirmişdi. Biz mütəmadi canlı yayımlarla və reportajlarımızla sizə Şuranın iclasında müzakirə olunan mövzular barədə məlumat verəcəyik. Real izləmədə qalın, çünki dünyada və ölkədə baş verən ən son xəbərləri biz sizə çatdırırıq.